Yuxuma gəlsəydin əgər bir az. Deyərdim, qoy yuxum olsun əbədi. Səni çox gəzmiş, çox axtarmış. Bari itirməyim bu saadəti. Yuxuma gəlsəydin əgər bir axşam, könlümdə olanı deyərdim bir-bir. Deyərdim, həsrətdən naxışlı ömür, həsrətlər içində əriyib gedir. Yuxuma gəlsəydin əgər bir axşam, mən çəpər edərdim kipriklərimi. Qoymazdım yuxumdan kənara səni. Qoymazdım yuxuma daha heç kim. Yuxuma gəlsəydin əgər bir axşam, hər asan yuxuma dincik qonardı. Səsini, sözünü dinlədikcə mən yuxumda çıraqlar, şamlar yanardı. Aşkarda görüşdük səninlə. Ancaq fəqət, ani oldu vüsalın sənin. Getdin, şirin, acı xatirələrlə, qaldı yaddaşımda, xəyalın sənin.